Sumqayıt şəhər sakini olan Aygül Məhərrəmovanın 20 ildən çoxdur ki, çörəyi torpaqdan, bu yaratdığı kiçik bağçəsindən çıxır. Min bir zəhmətlə həyatının sahəsində özünə məxsus bir dünya quran Aygül xanımla söhbətləşərkən bir anlıq elə bildim ki, Sumqayıtda yox, sanki təbiət ilə seçilən hansısa dilbər gülşəmizdəyəm. Mehriban, ürəyi geniş bu zəhmətkeş xanım bağında müxtəlif növ heyvanlar bəsləyir. O deyir ki, insanlardan uzaq qalıb, günümü torpaqla, sevimli heyvanlarımla keçirdiyim üçün çox xoşbəxtəm. Aygül xanımın problem müraciət etməsinin səbəbinə gəlincə, yaşlı qayınanası, qayınatası və 3-cü qrup əlil həyat yoldaşı ilə birlikdə yaşayan şikayətçimiz maddi vəziyyətinin heç də ürəyə çağan olmadığı səbəbindən həftələr öncə Sumqayıt şəhəri məşğulluq xidmətinə müraciət edib ki, ona maldarlıqla məşğul olmaq üçün inəkələr verilsin. Qısa müddətdə istəyinə çatan Ağül xanım evinə gələndə yağışdan çıxıb yağmura düşdüyünün də fərqinə varıb. Belə ki, Ağül Məhərrəmova inəklərin arıq və təsərrüfatə yaraqsız olmasını görüb, bu səbəbdən də heyvanların xüsusi qulluğa qayğıya ehtiyacı olacağını başa düşüb buna görə də çox keçməmiş inəkləri dəyişdirməyə qərarına gəlib. Məşğulluq xidmətinə təkrar müraciət edən fermer onu heç də razı sala bilməyən bir cavabla qarşılaşıb. 1-ci verdiləri 300 baş heyvan, yəni məqan eləmədi. Onunla bağlı yenə yəni, müraciət elədim. 1-ci orada yəni mənə dedilər ki, yox onu dəyişmək mümkün deyil. Özünüz birsə çox həziyyətli bir şeydir. Yəni onun heç bir nəticəsi, balası yox, yəni süd vermir. Dolanışıq üçün, yəni mən məcburam ki, uşağımdan, ailəmən kəsəm, onu yedizdirirəm. Bir həftə getdim, gəldim, baytarlıq adam müraciət etəldim ki, mənə köməkliyin. Yalnız yəni, içək yeyirdim, Allah. Müsahibim Ayğül xanım deyir ki, mənim heyvanların qulluğunda dayanmaqla bağlı heç bir narahatlığım yoxdur. Belə olmasaydı, həyatımda növbə-növbə heyvanlar, quşlar saxlamaz, onların qayğısını çəkməzdim. Amma dolanışuq üçün ailəmə verilən inəklərin bu vəziyyətdə olması həqiqətən də əsl problemdir. Bu mənim görüşüm yoxdur cədottu ya. Mən ona otalıb yedizdirməliyəm. O da çəli yanında balası yox, süd vermir, o məni qane edə bilmədi. Mən saxlamağa gücüm çatmazdı. Həm maddi baxımdan, yəni onu baxmağa, mən istirəm ailəmi dolandıram, uşağım da dolansın onunla. Aygül Məhərrəmovanın verilişimizə müraciət etməsindən sonra problemin həlli özünü çox gözlətmədi. Belə ki, ona verilən heyvanlar geri götürülərək təsərrüfatdan yararlı inəylərlə əvəz olundu. Problem veriləşinə təşəkkürünü ifadə edən zəhmətkeş qadının gözlərindən belə sevinç oxunurdu. Çox sağ olun. Mən dünən sizə müraciət elədim. Mənim müraciətimə baxdınız, geldiniz, işıqlandırdınız. Şükür Allah, yenilərim də dəyişdilər. İndi yəni məni qane eləyir. Təşəkkür eləyirəm. Yaralıdır, şükür Allah. Çox razı, razı qaldım. Ya yəni, məni qane eləyir. Zəhmətkeş, torpağa və heyvanlara xüsusi qayğı göstərən Aygül xanıma bundan sonraki həyatında problemlərdən uzaq bir ömür arzu edirik.